Cavan, gəl görək, gəl mənim qardaşı. Sən mənim dərdimə şərik oldun. Bu dərd deyir, böyük xoşbəxtlikdir. Doğrudan, deməli adam mənim o qızın çarpayısından yıxılmağım böyük xoşbəxtlikdir. Bəli, amma bu hadisənin sonu nakam bitdi. Deyən, o mikrofon yaraşmır sənə, deyən. Qırmızı var səndə, ona görə verim sənə qırmızı. Ona görə mən də yanında oturmuşam. Bəl. Buradan danışım, ya ora gəl. Hələlik buradan danış, bir iki saat danışaq səhələ. Çina. Cana. Deməli, bir həftə bundan qaba bir efirdə bir qalmaqal oldu. Vay. Dəhşətə gələcəksən. Gül kimi oğlansan sən. Hə, deməli zəng olundu canlı efirə. Aha. Moskvadan. Bir xanım dedi, Cavad müəllim, salam mələkim, dedim ki, əleyküm salam xanım. Rusca danışırsan. Aksana, yox, Azərbaycanlıdır. Aha. Dedi, məni tanıdın, özü canlı yayımdır. Hə, dedi, bizə gəlməyin yadındadır. Allah xeyrə calasın. Dedim, Hasan olub bu, necə olub bu? Dedi, sən orada gəlmişdin bir xeyr işə, biz səni dəvət elədi evə, bəs gəldin mənim evimə filan, məni tər bastı. Aha. Dedi, bu nə danışır? Dedim, valla yadıma sala bilmədim. Dedi, məndə şəkillər var, istən WhatsApp-dan atım, hamısı baxsın. Dedim, dədə balası. Arvad evə məni qoymaz. Vay, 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 vay. Bu nə biabırçılıqdır, təsəvvür etsə Rəhman qardaş. Dedim, əşi, valla mən səni tanım. Dedi, yox, mən şəkilləri göndərəcəm. Belə bax, belə bastan məni tər bastı, day danışa bilmədim. Bunu örgədə mənim arxamda qalıb bir parodiyası. Bunu parodiya edir məndən, təsəvvür et. Bir az da oyan boyan olsaydı, mən Lənkərana gedib arvad məni evə buraxmaydı. Sonra da deyirlər ki, bax, şəkər tutdu filan kəs. Nə bilim, filan oldu. Rəhman, doğrudan mən şoka düşdüm orada. Sən demə, mənim arxamda qalıb. Hamısı bilir, mənim xəbərim yox. Hələ yaxşı ki, uşaqsa söhbət olmuyor burada. Bir əzə getsə də olacaqdı. Rəcəbov, gəl onda yanıma, gəl mənim qardaşı. Xoş gördün, necəsən? Həla, yenliydi, babı da yenliydi. Dəh, sənin tələbə yoldaşın belə olmalıdır da. Rəcəbov, nə oxuyuruq bu yıl? Bəzi İnsanlar var, mən onlara bir tövsiyəm var. Buyur, əziz qardaşım. Nankör olmasın. Ona görə bir yeni bir mahnı burada ifa edəməsin. Nankör insan, bəli. Əl, buyur, eşidək səni qardaşım, buyur. İnsan, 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 nankör, insan, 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 olma nankör insan. Əsil insan odur ki, nəfsinə şahzadədir, nəfsinə şahzadədir. Haramlardan uzaqdır, qəlbi təmiz sadədir, qəlbi təmiz sadədir. Dünyada heç bir kəsə mərdi məzarlıq etməz, mərdi məzarlıq etməz. Düz gedər Allah yolun, şeytana doğru getməz, şeytana doğru getməz. Əsil insan odur ki, nəfsinə şəhzadədir, nəfsinə şəhzadədir. Haramlardan uzaqdır, qəlbi təmiz sadədir, qəlbi təmiz sadədir. Yaxşılığın cavabını xəyanətlə qaytarar. Səhv içində boğular, özgədə səhv axtarar. Adam oğludur insan, edər əlbəttə nöqsan. Girər qəlbinə şeytan, əlindən gedər iman. Bu dünya mənzilində hər insan azadədir, hər insan azadədir. Tanrı eşki ürəkdə, hər bir dərdə çarədir, hər bir dərdə çarədir. Əsil insan odur ki, nəfsinə şəhzadədir, nəfsinə şəhzadədir. İnsan, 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 nankör insan, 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 olma nankör insan. Satır doğma qardaşım, dünya malından ötürü. Dərddən ağrıdır başım, dünya malından ötürü. Düşmanına can deyir, olur dostuna düşman. Gedə bilmir qabaqda, gedənə də vermir imkan. Birisi iman əhlidir, birisi əhli badədir, birisi əhli badədir.
şehzadedir, nefsine şehzadedir. Haramlardan uzaktır, kalbi temiz sadedir, kalbi temiz sadedir.